tarixə qovuşur. Amma bu kənddə köhnə qəbirlərin arasında bax belə sandığa qəbirlərə rast gəlmək də mümkündür. Zaman onun üzərindəki bir sıra yazıları posta da çox gözəl əsrarəngiz naxışlar və bəzi yazıları görmək mümkündür. Kənd əhalisi bizə söylədi ki, qəbirlərin bir qismini Azərbaycanın müxtəlif yerlərində olan muzeylərə apardılar. Söhbət sənduqa qəbirlərdən gedir. Amma bax bu sənduqa qəbirin üzərindəki yazını oxumaq mümkün olmadı və informasiya əldə etmək mümkün olmadı və onu yenidən öz köhnə yerinə gətirdilər. Buna baxmayaraq, burada bir sıra həqiqətən el adət ənənələrinə uyğun olaraq və Abşeronun digər kəndlərində olduğu kimi müəyyən qəbirlər vardır. İrəlidə olan qəbirə diqqət yetirin. Bütün müsəlman kanonlarına uyğun olaraq inşa edilmiş və başqa qəbirlərdən fərqləri, sinə daşlarının bir qədər geniş olması və orta hissəsinin boş olması ilə əlamətdardır. Burada bizi təəccübləndirən bir sıra başqa xüsusiyyətlərə də rast gəldik. Bir sıra qəbirlərin sinə daşları zamanın keçməsi nəticəsində tamamilə çökmüş və ortası tamamilə boş qalmışdır. Göstərmək istədiyimiz daha bir yer var. Bu da arxada olan qədim türbədir. Yolumuz həmin türbəyədir. XIX əsrdə 1833-34-cü ildə tikilməsi ehtimal olunur. İri daşlara diqqət yetirin və bir də bu türbənin tikiliş üslubuna sırf Abşeron kəndlərində olduğu kimi inşa edilir. Fəqət burada da içəridə dəfn olunan insan sinə daşı çox enlidir. Yəni sırf Fatmayı kəndinə məxsus olan dəfn üslubu bax burada da özünü biruzə verir. Bir daha qeyd etmək istərdim ki, hər bir yaşayış məkanının nə dərəcədə qədim olmasını bilmək istəyirsinizsə, hökmən onun məzarlığına baş çəkmək və burada dəfn olunan insanların qəbirlərini diqqətdən keçirmək kifayət edəcək. Abşeronun bir sıra kəndlərinə məxsus olan daha bir xüsusiyyət Fatmayı kənd qəbirsanlığında da bizə rast gəldi. Bu, əmanət qəbirlərdir. Burada da, bax belə, qəbirlərə tez-tez rast gəlmək mümkündür. Sirdaş. Axırıncı Aşırın Bədii filmində Abbasqulu bəyin öldürülmə səhnəsi yadınızdadır. Və bu xəbərin kənd əhalisinə çatdırılması. Həmin epizodun bir hissəsi, bax burada, Fatmayı kəndində lentə alıb. Eşidmişsiniz, Abbasqulu bəyi öldürdülər deyə söyləyirlər. Filmdə yer almış epizodlardan birində arxada gördüyünüz bu ev də düşüb. O zamanlar, 70-ci illərin əvvəllərində bu evin qapısı taxtadan idi. Həmin epizod, bax bu hissədə Fatmayı kəndində lentə alınıb. Məcid, Abbasqulu bəy gül öldürdülər. Hə, nə danışırsan? Hə, bu nə qədər xəlin görəyə? Hə, bəy, niyə dayanmışsın? Hay Allah, onları nə bilirsin? Onları yerdə qalmışsın. Nə xəbər, canı qaçırsın? Adam öldürüblər. Abbasqulu bəy öldürüblər. Hay Allah, onları verdim. Amməkdə. Rəbbənə alçınə fiddünyə həsənə və biləxirətül həsənə və qinə əzabil nar və rəhmətikə ya ərhəməlləhəmin. Allahu əkibər. Kərbəlay, cəmaat Abbasqulu bəyə meydin vermir. Nə deyib vermir? Deyir, özümüz dəfn eləyəcəyik. Həh, elə bu qalmışdı ki, bəy rəyyət dəfn eləsin. Özünlə 5-6 nəfər silahlı adam götür, meydi buraya yətir. Kimi aparım Kərbəlay? Deyir ki, yəni kimi?
Cemaat dağılıp Kərbəlaya. Tək qalmışıq. Hamı Abbasqulu bəyin dəfnindədir. Fatmayda sizi tanış etmək istədiyimiz növbəti məscid Hacı Heybət məscididir. Yaxın zamanlarda burada təmir bərpa işləri aparılmış və bərpa işlərini aparmaqda məqsəd binanı qoruyub saxlamaq olmuşdur. Burada sütunlar deyilənlərə görə, kənd əhalisi tərəfindən deyilənlərə görə əvvəllər taxtadan imiş. Sonrakı işlər zamanı həmin taxta sütunlar daş sütunlarla əvəz olunub. Və binanı qoruyub saxlamaq üçün məcburən müasir tikinti materiallarından və inşaat materiallarından istifadə olub. Əvvəlcə sizi məscidin kitabəsi ilə tanış etmək istərdik. Böyük ehtimalla bu məscidin üzərində başqa bir kitabə də olmuş və məscidin tarixi həmin orada həkk olmuşdur. Günlərimizə qədər gələ çatan kitabə isə budur. Əfsuslar olsun ki, onun üzərində tarix yoxdur, amma mənbələr onu göstərir ki, Hacı Heybət məscidi 1802-ci ildə Heybət adlı bir nəfərin şəxsi vəsaiti hesabına inşa edilib. Çox qeyri-adi bir kitabəsi var. Diqqət yetirin onun üzərindəki naxışlara. Burada hər bir şey təbiətdən götürülmədi. Quş fiquruna diqqət yetirin və yaxud da müxtəlif gül, çiçək və digər simvollar kitabənin hər iki tərəfində yer alıb. Ortasında isə tarixi mənbələri və tarixi faktları özündə ehtiva edən yazılar var. Fatmayı kəndinin nə dərəcədə qədim kənd, qədim yaşayış məskəni olması da məhz bu faktdan götürülə bilər. İçəri daxil olaq və məscidlə sizi daxildən tanış etmək istəyirəm. Biz belə məscidlərə çox rast gəlmişik, hətta Bakının özündə də, içəri şəhərdə də. Bax, belə formada olan. Arxada gördüyünüz yer qadınların ibadəti üçün nəzərdə tutulub. Əsas ibadət zalı isə ortadadır. Qeyd etdiyim kimi, məscidin binasının çox qədim olduğunu nəzərə alaraq və məscidin binasını qoruyub saxlamaq xatirinə Mədəniyyət və Turizm Nazirliyi tərəfindən bu cür bərpa işlərinə qərara alındı. Yəni, belə saxlamaq yalnız mümkün olacaqdır. Diqqət yetirin, günbəz və günbəzin üstündə üç tərəfdən olan pəncərələr, kiçik pəncərələr küləyə görə üç istiqamətdə pəncərə ilə əhatələnib. Yalnız Xəzri tərəfdən əsən külək nəticəsində içəriyə toz torpaq daxil olmasın deyə pəncərələr qoyulmazdı. Məscidin mehrabının da nə cür olduğu yalnız fərz oluna bilər. Əfsuslar olsun ki, biz onların hamısını sizə göstərə bilməyəcəyik. Yəni, bugün məscid Fatmayı kəndinin ən qədim məscidlərindən biri bax bu gündədir. Amma mənə elə gəlir ki, əsas bu deyil. Mənə elə gəlir ki, əsas məscidin varlığıdır, Allahın evidir və bu evə gəlib sidq ürəklə Allaha dua etməkdir. Allah Taala hamının dualarını qəbul etsin, amin söyləyək və namaz üçün və gündə 5 dəfə Allaha baş əymək üçün mənə elə gəlir ki, bu da kifayət edər və bir amilə də istərdim, diqqət yetirəsiz. Məscidin bayır tərəfində yerin hündürlüyü bir qədər yuxarıdadır. Bu da keçən illərin təsirindən öz əksini tapıb. Çünki torpağın qalxması nəticəsində yəqin ki, yer səthi də bugün gördüyümüz kimi yuxarı qalxmış, məscidin özü isə bir qədər aşağıda qalmışdır. Biz sizi Fatmayı kəndi ilə sirdaş olaraq tanış etməkdə davam edəcəyik. Heybət məscidinin həyətində bir pir də var. Xanımcan piri. Əsuslar olsun ki, pirin üzərində heç bir kitabə günlərimizə qədər gəlib çatmayıb və onun yanında olan qəbir də, diqqət yetirin, böyük ehtimalla sonradan sinə daşı qoyulub. O artıq yer səthi ilə tam bərabərdir və baş daşının üzərində isə əsuslar olsun ki, heç bir yazı filan günlərimizə qədər gəlib çatmayıb. Amma bura baxmayaraq, bura bir inanc və bir ziyarət yeri olaraq Fatmayı kəndinin əhalisi tərəfindən tez-tez ziyarət olunan yerlərdəndir. At,
ateş. Bak. Gördün? Gördüm. Kazanın dolu olsun Qəzənfər dayı. Qurbanın olum Qəzənfər dayı. O nağanı vermən də atayım. Bu şoğar bir yaman ağırdı. Hə, kürü kürü, nağan ha. Hə, de görün bu nədir? Şəkildir. Ay sağ ol, nə şəkildir? Adam şəkildir. Adam şəkildir, Gəray bəyin şəkildir. İndi de görüm Gəray bəy kimdir? Peykanlının bəyidir, ana. Hə, yox hə, onu da bilmirsən. Gəray bəy sinfi düşməndir. İnqilabın, məzlumların düşmənidir. Deməli qaqanı, Gəray bəy sənindir, mənim də düşmənimdir. Hə? Hə. İndi sana əmr edirəm. Gəray bəy düz gicgahından vurmalısan. Çünki gicgah elə şeydir ki qadası, ona ki bir güllə dəydi ha. Dünyanın bütün huri qılmanı mələşə mələşə tökülüb gəlsə də heç nə eləyə bilməzlər. Başa düşdün? Mənə deyil. Ay sağ ol. Nişan al. Ateş. Ay sağ ol. Qaqanı sən ki qaqan. Eşk olsun qaqanı ya. Bir də nişan al. Diqqət. Ateş! Allah! Azərbaycana və Abşerona xas olan xüsusiyyətlər Fatmayı kəndindən yan keçməyib. Bu, məscidlərin yanında hökmən hamamların olması faktıdır. Fatmayı kəndində də 19-cu əsrdə inşa olmuş Məmməd Həsən hamamı var. Təəssüflər olsun ki, bu hamamın bizə gəlib çatan görkəmi bir o qədər də ürək açan deyil və böyük ehtimalla burada yəqin ki, yaxın zamanlarda təmir bərpa işləri aparılacaq. Qapı qabağında hətta pilləkan olduğu barədə bizə məlumat verdilər. Bu hamam 19-cu əsrdə inşa edilib. Giriş qapısının üstündə kitabənin yeri də qalıb. Vaxt bu daşları yonub, yoxsa o çıxarılıb, aparılıb, bu mənə məlum deyil. Sadəcə olaraq açıq-aşkar bu hamamın tarixini özündə ehtiva edən kitabənin yeri də günlərimizə qədər gəlib çatıb.